Azərbaycan Baş Prokurorluğundan verilən məlumata görə, Ermənistan hərbi birləşmələrinin növbəti dəfə ağır artilleriyadan Tərtər şəhərini intensiv atəşə tutması səbəbindən 30 sentyabr 2020-ci il tarixində saat 8 radələrində dövlət qurumlarının inzibati binalarının yaxınlığına top mərmisinin düşməsi nəticəsində 7 nəfər mülki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanalara yerləşdirilib. O cümlədən mülki infrastruktur obyektlərinə külli miqdarda ziyan vurulub. Onu da qeyd edək ki, ermənilərin Füzuli rayonunda mülki əhalini atəşə tutması nəticəsində Füzuli rayonunun Alxanlı kənd sakini 1971-ci il təvəllüdlü Səfərov İxtiyar Əvəzoğlu evinin həyətyanı sahəsində olan zaman mərminin ayrılan qərpələrindən ağır xəsarət alıb. Nəticədə kənd sakini hadisə yerində dünyasını dəyişib. Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.